Hazırda Bakı Ağır Cinayətlər Məhkəməsində daha 13 erməni terrorçunun məhkəmə prosesi gedir. Prosesə hakim Faiq Qəniyev sədrlik edir. Hazırda 13 terrorçunun anket məlumatları dəqiqləşdirilir. Xatırladaq ki, 13 dekabr 2020-ci ildə Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi antiterror əməliyyatı nəticəsində həmin şəxslər saxlanılıb və tərki silah ediliblər. Və bu şəxslər, yəni 13 təqsirləndirilən 13 erməni terrorçu 2020-ci il 10 noyabr Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış üç tərəfli bəyanatla atəşkəsin elan olunmasından sonra, yəni noyabrın 26-sı, 27-si Azərbaycan sərhədlərini qanunsuz olaraq keçərək Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsində olan meşəlik ərazidə mütəşəkkil dəstə yaratmaqda və qanunsuz silah, sursat, onun komponentlərini, partlayıcı maddələri əldə etməkdə, o cümlədən mülki və hərbi şəxslərə qarşı cinayət və müxtəlif terror aktları törətməkdə ittiham olunurlar. Qeyd edək ki, bu 13 nəfər, yəni daha 13 nəfər Azərbaycan Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə ittiham olunurlar. Bu maddələr terrorçuluq, mütəşəkkil dəstə yaratmaq, qanunsuz silah, sursat, partlayıcı maddə, onun komponentlərini əldə etmə, Azərbaycanın sərhədlərini qanunsuz olaraq keçmə maddələridir. Qeyd edək ki, Real TV olaraq biz məhkəmə prosesini izləyirik və prosesdən ən son məlumatları sizə çatdırmaqda davam edəcəyik.